Bugün Şuşada Milli Məclisin ilk dəfə dinləmələri təşkil ediləcək. Parlamentin İnsan Hüquqları, İctimai Birliklər və Dini Qurumlar Komitələrinin birgə iclasının gündəliyinə işğaldan azad edilmiş ərazilərdə dini abidələrin bərpası sahəsində tədbirlərlə bağlı dinləmə daxil edilib. Bundan başqa parlamentarilər böyük qayıdış, məcburi köçkünlərin torpaq və əmlak hüquqlarının təmin edilməsində beynəlxalq hüquq və humanitar təsisatların yeri və rolu və Şuşa eli Qarabağda zəfərin davamı kimi beynəlxalq hüququ, regional və humanitar nəticələrlə bağlı dinləmələrdə də fikir mübadiləsi aparacaqlar.